Azərbaycanda qış turizmi mövsümünün açılışı və turizm imkanlarının tanıdılması məqsədilə Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Dövlət İnformasiya Vasitələri nümayəndələri üçün Şaxdağ Turizm Mərkəzində mediatur təşkil edildi. 2 günlük mediaturun məqsədi Azərbaycanda qış turizminin təşviqi, turizm məhsullarının tanıdılması, bu sahəyə marağın artırılması, eləcə də Şaxdağ Turizm Mərkəzinin qış mövsümünə hazırlıq imkanları, həyata keçirilən işlər və yeniliklər haqqında ictimaiyyəti bilgiləndirməkdir. Tədbir çərçivəsində media nümayəndələrinə Şaxdağ Turizm Mərkəzinin 2023-cü il üzrə fəaliyyətinə dair video təqdimatı nümayiş olundu. Tədbirdə çıxış edən Şaxdağ Turizm Mərkəzinin direktoru Rüstəm Nəcəfov mərkəzdə həyata keçirilən yeniliklər barədə bilgi verdi. O bu il Şaxdağ Turizm Mərkəzinin qlobal turizm bazarlarına çıxış imkanlarının genişləndirilməsi və turist cəlbedicilinin artırılması məqsədilə Rusiya, Qazaxıstan və Özbəkistanın dağ kurortlarını özündə birləşdirən Avrasiya Dağ Kurortları Alyansına üzv seçildiyini və gələcəkdə bu əməkdaşlığın Azərbaycanın qış turizminin inkişafına müsbət təsir göstərəcəyini qeyd etdi. Tədbirdə kütləvi informasiya vasitələri nümayəndələrinin maraq doğuran sualları cavablandırıldı. Daha sonra media nümayəndələri turizm mərkəzi ilə tanış oldular. Şaxdağ Turizm Mərkəzinin direktoru Rüstəm Nəcəfov kompleksdə aparılan yenidən qurma və infrastruktur işləri, mərkəz ərazisində yerləşən otellər və digər turizm obyektlərinin fəaliyyəti, qonaqlara təklif olunan əyləncə növləri və gələcək planlar haqqında jurnalistlərə ətraflı bilgi verdi. 1800 metrə uzunluqda yeni beynəlxalq yarışların keçirilməsi üçün yamaç tam hazırdır və artıq 2025-ci ildən etibarən Şaxdağın ərazisində Dünya kuboku səviyyəli, dünya çempionatı səviyyəli xizək yarışları keçirmək mümkün olacaq. Ondan əlavə olaraq biz qış üçün iki yeni əyləncə növü hazırlamışıq. Onlardan biri katapultadır, ikinci yelləncəkdir. Bunlar ekstremal əyləncə növləridir və bir çox insanların zövqünə oxşayacaq. Turizm mərkəzində yeni illə bağlı hazırlıq işlərinə də toxunan Rüstəm Nəcəfov qeyd etdi ki, artıq mərkəzdə yerlərin 99% bron edilib. Yeni il üçün bizdə xüsusi paketlər hazırlanmışdır. 1065 manatdan başlayan qiymətlərlə. Yaxşı hallardan biri odur ki, bu gələn qonaqların 60%-dən çoxu əcnəbilərdir. Qeyd edək ki, mediaturda həmçinin qış mövsümünün açılışı ilə əlaqədar olaraq Rusiya, Belarus, Özbəkistan, Qazaxıstan və Serbiyadan, eləcə də bir sıra yaxın şərq ölkələrindən dəvət olunan 90-a yaxın turizm nümayəndəsi və blogerlər, eləcə də xarici tərəfdaş kurortların 12 üzvü iştirak edib. Elçin Əsəd, Qafqaz TV üçün.